Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Müdafiə Nazirliyi Rusiya Müdafiə Nazirliyinin martın 26-sında və 27-sində verdiyi açıqlamalarda Dağlıq Qarabağ ifadəsinin işlədilməsinə münasibət bildirib. Nazirlikdən verilən məlumata görə Azərbaycan Müdafiə Nazirliyi Rusiyanın bu cür ifadə işlətməsini Azərbaycan Respublikasının beynəlxalq birlik və eyni zamanda Rusiya Federasiyası tərəfindən tanınmış və qəbul edilmiş ərazi bütövlüyünə qarşı hörmətsizlikdir. Nazirliyin açıqlamasında deyilib ki, Rusiya Federasiyası Müdafiə Nazirliyinə xatırlatmaq istərdik ki, 2022-ci il 22 fevral tarixində iki ölkə prezidentləri tərəfindən imzalanmış müttəfiqlik qarşılıqlı fəaliyyəti haqqında bəyannamənin birinci bəndində qeyd olunur ki, Rusiya Federasiyası və Azərbaycan Respublikası öz münasibətlərini müttəfiqlik qarşılıqlı fəaliyyəti, iki ölkənin müstəqilliyinə, dövlət suverenliyinə, ərazi bütövlüyünə və dövlət sərhədlərinin toxunulmazlığına qarşılıqlı hörmət, eləcə də bir-birinin daxili işlərinə qarışmamaq, hüquq bərabərliyi və qarşılıqlı fayda, mübahisələrin dinç yolla həlli və güc tətbiq etməmək və ya güclə hədələməmək prinsiplərinə sadiqlik əsasında qurulur. Bundan əlavə, bəyannamənin 18-ci bəndinə əsasən Rusiya Federasiyası və Azərbaycan Respublikası beynəlxalq terrorçuluq, ekstremizm və separatçılıq təhdidlərinə qarşı mübarizədə və onların neytrallaşmasında səylərini birləşdirirlər. Rusiya Federasiyası Müdafiə Nazirliyi bu açıqlaması ilə eyni zamanda Rusiya Federasiyasının prezidenti, Rusiya Silahlı Qüvvələrinin Ali Baş Komandanı Vladimir Vladimirovich Putin tərəfindən də imzalanmış söz gedən bəyannaməyə də hörmətsizlik nümayiş etdirir, deyə nazirlikdə bildirilib. Bu arada bugün martın 28-də Azərbaycan Müdafiə Naziri Zakir Həsənov Azərbaycan-Ermənistan dövlət sərhədindəki vəziyyət və Qarabağ iqtisadi zonasındakı əməliyyat şəraitini geniş təhlil edib. Zakir Həsənov hərbi hissələrin döyüş hazırlığının yüksək səviyyədə saxlanılması, xidməti döyüş fəaliyyətinin daim təkmilləşdirilməsi, ayıq sayıqlığın artırılması barədə vəzifəli şəxslərə konkret tapşırıqlar verib. Zakir Həsənov bölmələrin döyüş qabiliyyətinin daha da yüksəldilməsi məqsədi ilə real döyüş şəraitinə uyğun intensiv təlim və praktiki məşqlərin keçirilməsi, eyni zamanda hərbi hissələrin qarşısında duran döyüş tapşırıqlarının dəqiq və vaxtında icrasına daim hazır olması barədə göstəriş verib. Fərrux Zəfəri və sərhəddə baş verən olaylarla bağlı mətbuata açıqlama verən hərbi ekspert Üzeyir Cəfərov deyib ki, yaxın günlərdə başqa yaşayış məntəqələrinin də Azərbaycanın nəzarətinə qaytarıldığı xəbərini eşidəcəyik. Ekspert bildirib ki, Fərrux kəndinin azad olunması ilə ordumuz qarşıya qoyulan tapşırığı müvəffəqiyyətlə yerinə yetirib və bu qələbənin davamı gələcək. Bununla bağlı Azərbaycan Müdafiə Nazirliyi və digər əlaqədar strukturlar lazım olan işləri görürlər, deyə ekspert bildirib. Üzeyir Cəfərov deyib ki, 1-ci Qarabağ savaşında milli qəhrəman Şirin Mirzəyevin rəhbərliyi altında oğullarımız Fərrux uğrunda döyüşlərdə çox böyük qəhrəmanlıq göstəriblər. Ona görə də Fərrux qələbəsinin davamı gələcək. O bildirib ki, yaxın günlərdə Xocalı, Ağdərə və Xankəndi ilə bağlı xoş xəbərlər eşidəcəyik. Ekspert deyib ki, 44 günlük vətən savaşında hədəfimiz Şuşa olubsa, bu dəfə hədəfimiz Xankəndidir. Xankəndinin alınması ilə ordunun qarşısına qoyulan tapşırıq tam yerinə yetirilmiş sayılacaq. Prezident Silahlı Qüvvələr haqqında qanununa dəyişikliyi təsdiqləyib. Dəyişikliyə əsasən Azərbaycan Respublikasının Silahlı Qüvvələri haqqında Azərbaycan Respublikası qanununun 9.6-cı maddəsində Silahlı Qüvvələrin dinç, real təhdid, səfərbərlik və müharibə sözləri Azərbaycan ordusunun və başqa silahlı birləşmələrin hər biri üçün ayrılıqda dinç və müharibə sözləri ilə, tələbat sözü isə təminat sözü ilə əvəz edilib.
Azərbaycanın keçmiş prezidenti Ayaz Mütəllibov dünən 84 yaşında dünyasını dəyişib. O, birinci fəxri xiyabanda torpağa tapşırılıb. Dəfin mərasimində dövlət rəsmiləri, ictimai xadimlər və mərhumun ailə üzvləri iştirak ediblər. Prezident İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyeva Ayaz Mütəllibovun vida mərasiminə əklil göndəriblər. Ukrayna prezidenti Vladimir Zelenski The Economics'ə müsahibə verib. Bu müsahibəsi zamanı Fransa prezidenti Emmanuel Macronun Ukraynaya qarşı sərgilədiyi münasibətə toxunub. Prezident deyib ki, Macron açıq-aşkar Rusiyadan qorxur və bu səbəbdən də o Ukraynaya hərbi dəstəkdən imtina edib. Zelenski eyni zamanda Böyük Britaniyanın Ukraynaya qarşı münasibətinə də toxunub. O deyib ki, Böyük Britaniyanın baş naziri Boris Johnson daha fəaldır. Britaniyalılar Ukraynanın ərazi bütövlüyünü dəstəklədiyi üçün Ukraynaya silah göndəriblər. Zelenski Johnsonun daha çox yardım edən lider olduğunu deyib və bildirib ki, Britaniya Ukraynanın tərəfindədir. Vladimir Zelenski Britaniyanın yaranmış vəziyyətdə alternativ çıxış yolu görmədiyini bildirib. Zelenski Almaniyanın isə gözlənmə mövqeyində olduğunu bildirib. O deyib ki, Almaniya Ukrayna-Rusiya münasibətlərində tarazlıq yaratmaq istəyir və Almaniya vəziyyəti iqtisadi prizmadan yanaşır. Onlar davamlı olaraq yardım edirlər, ancaq hadisələrin inkişafına əsasən vəziyyətə uyğunlaşmağa çalışırlar. Və sonda sabaha gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə martın 29-unda Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək. Mülayim cənub-qərb küləyi arabir güclənəcək. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında gecə 4-6, gündüz 10-12 dərəcə isti olacaq. Atmosfer təzyiqi 769 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 55-65% olacaq. Azərbaycan rayonlarında da sabah hava yağmursuz keçəcək, ayrı-ayrı yerlərdə duman olacaq. Qərb küləyi əsəcək, havanın temperaturu gecə 3-7, gündüz 12-17, dağlarda gecə 0-5 dərəcə, şaxta gündüz 3-8 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.